Əssəlamu aleykum dəyərli müştərilərimiz, axşamınız xeyir olsun. Elhamdülillah, növbəti sifarişimizi hazırladıq. Bəy müştərimiz, qardaşımız bizdən Şah Plus məzunu istədi, sifariş verdi və elhamdülillah hazırladıq. Məzunu hazırlayarkən Balakən dağ çəmən balından, keçi buynuzlu bəhməzindən, qırmızı jenşen, zəncəfil və zərdəçal köklərindən, Həbəşistan qarazirəsindən, xurma çiçəyindən, xurma polenindən və arı polenindən, çiçək tozu da deyirlər ona, istifadə etmişik. Az bir miqdarda, bir xörək qaşığına yaxın, həmçinin zeytun yağından. Məzunumuz deməli cinsi zəiflik zamanı faydalıdır. İmmuniteti zəif olan bəylər və xanımlar üçün həmçinin faydalıdır. Daha sonra qadınlarda, qadın xəstəliklərində, follikulun yetişməsi və sairə problemlərdə yenə faydalıdır. O kişilər ki, onlarda, üzr istəyirəm, spermanın faizi aşağıdır və hərəkətlərin sayı azdır. Onlar üçün də həmçinin faydalıdır, xeyirlidir məzunumuz. Hər dəfə sifarişlə hazırlayırıq. Sifariş vermək üçün 055 805 68 64 nömrəsinə yazın və ya zəng edin. Deməli, məzunumuzun çəkisi 1 kiloqrama yaxındır və qiyməti isə deməli 66 manatdır. Qiyməti 66 manatdır. Sifariş verə bilərsiniz.